Eynula barədə efirdə nəsə demək heç vaxt ürəyimcə olmayıb. Və özü də təkcə ona görə yox ki, yaxın tanıdığımdan onu jurnalistikada ciddi birisi hesab eləməmişəm. Ona görə yox ki, kədərli və maraqlı gözlərin arxasında hansısa xəstəliyin gizləndiyi açıq sezilən bu qarışıq dünya görüşlü gəncdə mənə maraqlı cəhətlər çox az olub. Hətta kimlərəsə cazibədar görünə biləcəyi dağıdıcı avanturist naturası məni özünə çəkməyib. Eynula barədə efirdə nəsə demək heç vaxt ürəyimcə olmayıb. Və ona görə yox ki, jurnalistikada uğurlu başlanğıc üçün lazım olan bir sıra keyfiyyətlərə malik olduğunu hiss eləsəm də, bu xüsusiyyətlərin sürətlə əridiyinin şahidi olmuşam və həmişə görmüşəm ki, subyektiv fikirlərinin yedəyində gedir. Aynəsə çalışdığı vaxtlar biz onu hətta Londona, BBC-yə kursa da aparmışdıq. Təkmilləşdirmə kurslarından sonra Vahid və Seyfula Mustafayev qardaşları, Mais Məmmədovla birlikdə mən özüm də ondan imtahan götürən heyətin üzvlərindən olmuşam. Amma boşuna, dəyməzmiş. Görüb, amma götürməyib. Heyf, biz ona dəqiqliyi, qərəzsizliyi və vicdanlığı öyrədə bilmək. Hakimiyyətdə xəyanət yoluna üstlanlara Allah lənət eləsin. Amin. Bu fraqment onun ermənilərin Qarakənddə terror etdiyi helikopterdə həlak olmuş dövlət nümayəndələrinə həsr olunmuş nəzər nöqtəsi tokşolsundan idi. Hakimiyyətdə xəyanət yoluna üstlanlara Allah lənət eləsin. Amin. Müəlliflik hüququndan hətta ermənilərin özlərinin belə imtina etmədiyi bu dəhşətli hadisənin Eynullanın interpretasiyasında səslənən variantından diksinmişdim və onu məhz bu çıxışına görə daxili qaydalarımızla sərt şəkildə cəzalandırmışdıq. Xülasə, Eynulla barədə efirdə nəsə deməyi bir neçə səbəbdən istəməmişəm. Əvvələr onu və ətrafındakı qələmdaşlarını ölkənin ən böyük uydurmaçıları hesab eləyərək ciddi adam yerinə qoymamışam deyə barmaq batırmamışam. Sonradan isə sadəcə olaraq həbsxanaya düşməsi, necə deyərlər, qanının arasına girib. İstəmişəm ki, Allah qapısını açsın. Yazıqdır, xəstə atası var, xəstə anası var, gözləyənləri var. Tövbə qapısı heç vaxt bağlı deyil. Amma son günlər elə əcaib şeylər baş verir ki, danışmaq qərarına gəldim. Çünki görürəm ki, bu ilin aprelində Avropa Məhkəməsində Eynula Fətullayevin dərhal azadlığa buraxılması barədə çıxarılan hökmdən sonra onun müdafiəsinə aludə olanlar artıq Azərbaycanın tarixi dəyərlərini hədəf almaqdadılar. Görürəm ki, təxminən 5 il əvvəl olduğu kimi yenə də kimlərsə Eynula obrazından istifadə eləməklə o zaman olduğu kimi bugün də milli mötəbərliyimizə tüpürürlər və 5 il əvvəl olduğu kimi yenə də bunu eyni qüvvələr eləyir. Amma kiçik bir redaktə ilə. O zaman bu obrazdan istifadə edərək əsasən ANS, onun əməkdaşları təhqir və təhdid, hədə və iftira obyekti seçilirdisə, indi vəziyyətin dəyişdiyini görərək öz qüvvələrini düzgün hesablamağa çalışır, bu dəfə nisbətən müdafiəsiz hesab elədikləri, əslində isə özlərinin həyasına qısılan qütblərin üzərinə girirlər. Məsələn, Azərbaycanın böyük yazıcısı, vətəndaşı Anarın. Tutaq ki, onu Azadlıq Radiosunun verilişinə dəvət edirlər, Eynulanın taliyi barədə suallar verirlər, sonra ağsaqqal, milli ziyalılığımızın rəmzi olan bu adamı provokasiya çəkirlər, cana yığılan Anar onu bir zamanlar Zori Balayanla müqayisə edərək üstünlüyü erməniyə verən Eynullanın müdafiəsinə münasibətini mənim fikrimcə son dərəcə dürüst mövqeyini bildirir. Sual: Jurnalist Eynula Fətullayevə yenidən 2 il 6 ay həbs cəzası kəsilib. Sizin də mövqeyinizi öyrənmək maraqlı olardı. Cavab: Ümumi şəkildə deyə bilərəm ki, mən heç kəsin, qələm əhlinin xüsusilə, həbsdə olmasını istəməzdim. Onun mənə və Azərbaycana münasibətinin nə cür olmasına nasıl olmayaraq, hər bir qələm sahibinin haqqı var ki, öz sözünü desin, yazsın. Eynula barədə isə, azadlığa çıxandan sonra mən ona fikrimi deyə bilərəm. İndi o həbsdədir və mən heç kəsin həbsdə olmasını istəmirəm. Sual: Amma beynəlxalq təşkilatlardan belə bir fikir gəlir ki, Eynula Fətullayevin həbsdə olması ölkə üçün utancdır. Siz bu fikri bölüşürsünüz? Cavab: Mən bu fikri bölüşmürəm. Mən bu barədə danışmaq istəmirəm. Çünki Eynula həbsdədir və həbsdə olan bir adamın dalınca danışmaq insana yaraşmaz. Ona görə mən onun dalınca danışmıram. Və yenə də təkrar edirəm ki, istərdim ki, o azadlıqda olsun. Amma mənim üçün utanc odur ki, həmin o Eynula yazırdı ki, mən Zori Balayana Anardan çox hörmət bəsləyirəm. Və yazırdı ki, Xocalıdakı soyqırımı xal cəbhəsinin adamlara törədiblər. Utanc budur. Yenə təkrar edirəm ki, artıq ayrı söz demək istəmirəm. İstərdim ki, o azadlıqda olsun. Əslində Anar sağlam məntiqlə düşünmək iqtidarında olan istənilən kəsin verə biləcəyi cavabı verir. Və bunun ardınca kütlənin çirkab yağışı başlanır. Buyurun, Azadlıq Radiosunun internet səhifəsində Anarın çıxışına verilən rəylər. 1. Anarın Eynulaya qiymət verməyə mənəvi haqqı yoxdur. 2.
Yazıçı Anara ən yaxşı cavabı elə Anar müəllimin bəyənmədiyi Eynula Fətullayev verib. Halal olsun. Bayaq siz təxminən başa düşdü söhbət hansı cavabdan gedir. 3. Cılız adam odur ki, adını Yazıçılar Birliyinin sədri qoya, amma ölkədəki rəzalətə göz yuma, prezidentə yarına. Doğrudur, bu şərhlərə kəsərli cavab verənlər də var, belə həmin səhifədə var. Və onların sayı qara güruhun sayından heç də az deyil. Ancaq məni narahat edən məsələ başqadır. Ortada son 5 il ərzində dəyişməyən bir mənzərə. Cəmiyyətin mağmın sükutu. Vəziyyəti sadəcə seyr etməsi. İflic bir reaksiyasızlığı. Düzgün başa düşün. Mən heç kimi kütləvi etiraz aksiyasına çağırmıram. Amma hər bir kəsin bir fərdi etiraz aksiya imkanı da var axı. Ancaq əgər bir ölkənin anar boyda vətəndaşı təhqir olunursa, onun millət deyilən içi heç olmasa tərpənməli idi. Özü də internet səhifələrində yox, hansısa forumlarda yumruğu ilə qoz qıran yeni getmələr səviyyəsində yox, qəzetlər, jurnallar, xüsusi bəyanatlar, toplantılar, ictimai müzakirələr vasitəsilə, ictimai qınaq və məzəmmət vasitəsilə. Baxın, görün, kim kimi mühakimə eləyir. Çünki bu anda söhbət anardan gedir və ya söhbət yalnız anardan getmir. Yaramış vəziyyət Azərbaycanın onsuz da etibarsız təsir bağışlayan ziyalı mühitində əsl çat yaradıb. Bu ziyalı mühitinin bir qayda olaraq heç bir etiraz aksiyasına qoşulmayan, mənim təşkil olunmuş kampaniyalarda iştirak eləməkdən xoşum gəlmir deyən Əkrəm Əylisli tək tədbirli, ağır oturub batman gələn yazıçısı, yalnız öz əraziləri uğrunda mücadilə tərəfdarı olan, Oskarı əlində, ağlı başında Rüstəm İbrahimbəyov kimi kino ssenaristi belə Eynula Fətullayev zəminində dəli soper fəallıq nümayiş etdirməyə macal tapıb. Xeyr ola, axı Eynula bugün həbs olunmayıb. Bəs onda bu möhtərəm böyüklər niyə indi belə böyük-böyük danışmağa başlayıblar? Bəlkə öz işləri çəp düşüb. Fürsət mərdlər olmaq istəyirlər. Madam ki belədir, onda gəlin biraz da mən danışım. Bəri başdan deyim ki, mən də anar kimi Eynula Fətullayevin həbsdə qalmasını arzulamıram. Öz ona görə yox ki, hansısa Avropa məhkəməsi Azərbaycandan onun dərhal azad edilməsini tələb edir. Sadəcə ona görə ki, onun kimi birisinin üzərində olan ittihamlar Eynullanı əslində layiq olmadığı, ölçüləri uyğun gəlmədiyi halda çox ciddi və samballı bir əqidə dustaq qiyafəsinə salır. Artıq neçə ildir ki, Azərbaycan bu zəmində yeri gəldi gəlmədi axmaq suallara cavab verməli olur, adı, imicimizi müsbət ştrix atmayan hesabatlara düşür, hətta Avropa Məhkəməsi tarixində ilk dəfə olaraq bu məzmunda dərhal kimi səbsdən azad eləməyi tələb edən hökum çıxarır. Niyə görə? Kimə görə? Oyun şama dəyərmi? Məncə yox. Və şəxsi mövqeyim də belədir ki, jurnalist olduğuna görə tutulduğunu iddia edən Eynulla həbsdən buraxılmalıdır. Ona görə ki, o jurnalist deyil. Bütün fəaliyyəti boyu yalnız reketin, terrorun mətbu növünə qurşanıb, qəsdən böyük yalanlar uydurub ki, inandırıcı görünsün və belə bir adamın jurnalist statusunda həbsə saxlamasını şəxsən mən özüm üçün baş ucalığı saymıram. Fəaliyyəti boyu əqidəsini alt paltarı kimi dəyişən, gah Yeni Azərbaycan Partiyasına, gah Sosial Demokratlara, gah yenidən Yeni Azərbaycan Partiyasına sığınan, gah da Rafael Alaverdiyevin qeyri-legal mətbuat katibi və lirik-sentimental məsələlər üzrə bir köynə yaxın legal köməkçisi ştatında çalışan bu adamın jurnalist qədri desant qismində çıxdığı şübhəsizdir. Və belə bir adamın jurnalist adı altında həbsdə qalması yumşaq desək azı yanlışlıqdır. Baxmayaraq ki, onun azadlıq yolunda artıq ələmlə nəşiyə bir cığırı da var. Eynula Fətullayevin aqibəti Avropa Məhkəməsində bu ad altında araşdırılıb. Fətullayev Azərbaycana qarşı. Yəni Azərbaycan vətəndaşı Azərbaycana qarşı. Qulaqlarımızın öyrəşmədiyi addı, yox? Amma məsələ təkcə adda deyil. Məzmun da belədir. Mən bu işlə tanış oldum. Diqqətlə oxudum. Avropa Məhkəməsinin çıxardığı qərarı nə qədər haqlı, nə qədər haqsız olmasını araşdırmaq mənim işim deyil. İstəsək də, istəməsək də dəvədən böyüyü budur. Fil həzrətləri yəqin belə olur. Mən sizə işin tamamilə başqa tərəflərindən danışmaq istəyirəm. Bilirsiniz ki, Eynulla qiyamçı ermənilərin nəzarətində olan Dağlıq Qarabağa səfərindən sonra bədnam Qarabağ gündəliyi qeydlərini yazmışdı. Və bu təəssüratlar ermənilərin marağını daha çox əks etdirdiyindən çox böyük rezonansa da səbəb olmuşdu. Xüsusilə Azərbaycan Ermənistanla təbliğat müharibəsində ən kəsərli silahı olan erməni vəhşiliyinin ən bariz nümunəsi Xocalı soyqırımının törədilməsinin şübhə altına alınması barədə fikirlər ümumxalq lənəti ilə müşayiət olunurdu. Misal, mən bu şəhərə Naftalana səfər etdim və orada yüzlərlə qaçqınla söhbət etdim. Onlar israr etdilər ki, dəhliz mövcud olub və onlar bu dəhlizin sayəsində saqqalıblar. Bilirsiniz ki, həmin vaxt müharibə vaxtı idi və həmin yer cəbhə xətti idi. Əlbəttə, ermənilər dinç sakinləri qətlə yetirmişdilər. Amma Xocalı sakinlərinin bir hissəsinə öz qoşunlarımız tərəfindən atəş açılmışdı. Bunun qəsdən edilib-edilmədiyini müstəntiqlər müəyyən etməlidirlər. Onlar bəzi müəmmalı atıcılar tərəfindən deyil, axıcı batalyonlarının təxribatları ucbatından qətlə getirilmişdilər.
bir daha düşünək. Söhbət Xocalı soyqırımı qurbanlarından gedir. O hadisədən ki, beynəlxalq ictimaiyyət heç bir əlavə dəlil-sübut istəmədən bunu ermənilərin törətdiyini qəbul edir. Eynula bizdə çalışanda müxtəlif məsələlərə münasibəti fərqli idi. Məsələn, Eynula ANS-də işlədiyi müddətdə Xocalıdan belə danışırdı. Maraqlıdır ki, Dağlıq Qarabağda orduya çağıranlar üçün hərbi təlim mərkəzi indi qondarma Dağlıq Qarabağ Respublikasında İvanovka şəhəri kimi adlanan Xocalı şəhərində yerləşir. Britaniyalı müxbirin yazdığına görə, vaxtı ilə yerlə yeksan olunmuş Xocalı şəhəri hazırda Qarabağlıların əsas hərbi poligonudur. Orduda təlim rusça aparılır, əmirlər də rusça verilir. Nə qədər kədərli olsa da, ancaq bizim üçün Qarabağ aşurası adiləşib və aniləşib. ANS-də çalışdığı dövrdə cəbhə bölgəsinə ezam olunmuş Eynula Fətullayevi bu kadrlarda tamamilə fərqli qiyafədə görürsünüz. O, ermənilərə atəş açmaqdan belə çəkinmir. Axı nə baş verdi ki, Eynula Fətullayev silahı özümüzünkülərə qarşı çevirdi? Bəlkə Dağlıq Qarabağa və Ermənistana bu müəmmalı səfərlər, bəlkə Ermənistana və Dağlıq Qarabağa bu şübhəli səfərlər, bəlkə hər şeyi və Eynulana da o cümlədən bu dəyişdi. ...1992-ci ilin fevralındək bütün dünyaya özünün Mnogostradalnaya, əzabkeş xalq olduğunu elan edən və buna müvəffəqiyyətlə nail olan Ermənistan, məhz həmin hadisədən sonra informasiya savaşında sarsıdıcı zərbə aldı və yalnız İrəvan, o da tərəddüdlə, bu müthiş qırğını Azərbaycanların özlərinin törətdiyini iddia eləyir və bir də Eynula Fətullayev. Amma əvvəlcə fikirlərinin o qədər də hayküy yaratmayacağını zənn edən Eynula, vəziyyətin gərginləşdiyini görəndən, bu fikirlərə görə özlərini təhqir olunmuş, dərdlərinə tüpürülmüş sayan insanlar tərəfindən məhkəməyə çəkiləndən sonra andaman eləməyə başladı ki, həmin məlumatın çap olunduğu Azəri Tricolor internet saytının forumundakı bu postinglər ona məxsus deyil, o yazmayıb, məhkəmə materiallarında bildirilir. Konkret olaraq o, yəni Eynula, Azəri Tricolor internet forumunda yer alan fikirləri bildirdiyini təkzib etdi və bildirdi ki, həmin fikirlər öz məqsədi üçün onun adından istifadə edərək postingləri daxil etmiş naməlum şəxs tərəfindən bildirilib. Belə bu təkzibdə Eynulanın Azərbaycan vətəndaşı kimi hələ mövcud olması faktını cəmiyyətə aşılamışdı. Eynula Azərbaycana məhkəməyə verəndə həm də onu sübut eləməyə çalışırdı ki, bir Azərbaycanlının qüruruna yaraşmayan o fikirləri yazmadığına xalqı inandırsın. İndi isə Avropa Məhkəməsinin araşdırmasından sonrakı nəticəyə diqqət yetirək. Məhkəmə qeyd edir ki, internetdəki bəyanatların ərizəçiyə mənsub olması əsası şübhə yeri qalmadan sübuta yetirilib. Deməli, Avropa Məhkəməsi sübut edir ki, Eynula Fətullayevin dandığı, boyuna almadığı fikirləri Azərbaycan əleyhinə, dövlətimizin, millətimizin əleyhinə söylədiyi və yazdığı fikirlərin Eynulaya məxsus olduğunu təsdiq edir. Bax, mən bundan danışmaq istəyirəm. Eynulanın məhbus taleyinə münasibətimi bayaq bildiniz. Burada elə bir problem görmürəm. Amma onun, həmin müthiş və şərəf gətirməz fikirlərin müəllifinin mənimlə, səninlə, onunla Xocalını qan gölü kimi xatırlayan, ürəyinin qanı İsmətinin qanına qarışan insanlarla bir yerdə bundan sonra necə yaşayacağı sualı mühümdür. Budur həmin cümlələr. Təkrar eləyirəm. Mən bu şəhərə Naftalana səfər etdim və orada yüzlərlə qaçqınla söhbət etdim. Onlar israr etdilər ki, dəhliz mövcud olub və onlar bu dəhlizin sayəsində sağ qalıblar. Bilirsiniz ki, həmin vaxt müharibə vaxtı idi və həmin yer cəbhə xətti idi. Əlbəttə, ermənilər dinc sakinləri qətlə yetirmişdilər, amma Xocalı sakinlərinin bir hissəsinə öz qoşunlarımız tərəfindən atəş açılmışdı. Bunun qəsdən edilib edilmədiyini müstəntiqlər müəyyən etməlidirlər. Onlar bəzi müəmmalı atıcılar tərəfindən deyil, Axıcı batalyonlarının təxribatları ucbatından qətlə yetirilmişdilər. Mən anlamıram ki, ünvanına hökm, özü də çox ağır bir hökm kimi səslənən fikirlərdən sonra Axıcıdan çıxmış insanlar Eynula Fətullayevi necə müdafiə edə bilərlər? Axı bu pis nümunədir. Bir zamanlar Azərbaycanın daşdan keçən təbliğat silahı hansısa təsadüfi bir vətəndaşın dövlətə atdığı böhtan nəticəsində Avropa Məhkəməsinin sənədlərində şübhə altına alınır. Niyə axı? Eynulanın arxalandığı adamlar
əzələsini ovuşdurtdurduğu sekundantlar hardadır görəsən? Axı Ənis real Azərbaycanın, onun kölgəsi gündəli Azərbaycanın ermənilərlə iş birliyində olmasından şübhələndiyini dəfələrlə qeyd eləmişdi. Bu qəzetin kursu Budapeşt zindanında ömrünün sonunu gözləyən Ramil Səfərova münasibətdən özünü göstərmirdimi? Hətta talasemiyalı xəstələrə qan verən ayinəçilərin qanı da təhqir olunurdu. Amma niyə hakimlər tələblərimizi sərxoş bir soyuqqanlılıqla yola verirdi? Əyri yola, hansısa oliqarxın barmağına taxılmış Eynulanın işlədiyi üskük qəzetlərdə ayinəsinin ünvanına, onun qazandığı ehtirama nə qədər çirkab atılırdı? Vaxtında bunların qarşısı alınsaydı, bəlkə də Eynulla bu boyda əciniyə çevrilməz, onu hələ xilas etmək olardı. Qəribədir, indi Eynullanın müdafiəçiləri kimlərdir? Baxın, Azərbaycanın düşmənləri, Ermənistan mətbuatı, erməni saytları, erməni hüquq müdafiəçiləri, onlar Eynullanın tərəfindədirlər. Hamısı da Azərbaycana qarşı. Belə olduqda Avropa Məhkəməsinin qoyduğu uğurlu ada heyran qalmamaq olmur. Eynulla Fətullayev Azərbaycana qarşı. Bütün düşmənlər kimi, vermələr yəqin ki, Eynulla Fətullayev ancaq Qarabağda bir kilsədə onlarla bir şamdanda şam yandırdığına görə müdafiə eləmirlər. Onlar haqlı olaraq öz adamlarını Eynulla Fətullayevi müdafiə edirlər. Çünki onlar bu adamın simasında Ermənistan maraqlarının sarsılmaz müdafiəçisini görürlər. Məncə, şuurunda problemlər olsa da, düşünmək qabiliyyətindən tam məhrum olmamış Eynulla bu barədə düşünməlidir. Və necə ki, Azərbaycan məhkəmələrinin qərarlarından narazılıq edirdisə, apellyasiya ardınca apellyasiya şikayəti verirdisə, indi də Avropa Məhkəməsinin qərarından razı qalmamalı. Azəri Trikolor internet saytında yazdıqlarını boynundan qəti olaraq atmaq üçün bir addım da geri qoymamalıdır. Sübut eləməlidir ki, bu sözləri o yazmayıb, yoxsa onun Azərbaycanda yaşaması yalnız və yalnız vicdan əzabı olacaq. Çünki o fikirlərin müəllifliyini adında, soyadında daşıdıqca keçmiş əqidədaşı Əli Kiram Hümbətovla bir tutulacaq. Bu yarlıq onun üstündə qalarsa, Azərbaycan Eynulanı qəbul etməməli, ictimai rəy onu lənətləməli, hər yerdə o başı aşağı olmalıdır. Ya da Əli Hümbətov kimi Azərbaycanın qovulmalıdır, bu ölkənin vətəndaşlığından məhrum edilməlidir. Mən şəxsən bunu arzulamazdım. Eynulanın psixi vəziyyəti barədə dediklərim də göydən düşmə deyil. Bu qənaətə gəlməyimin əsası elə Eynulanın azadlığa çıxmasını tələb edən Avropa Məhkəməsi verib. Misal, ərizəçiyə qarşı istifadə edilən bəyanatları özündə əks etdirən digər şəxslərə mənsub olan fikirləri müəllifin öz fikirlərini təşkil edən qeydlər ilə ayırd etmək ümumiyyətlə heç də asan deyil. Deməli, bu fikir artıq ondan xəbər verir ki, Avropa Məhkəməsi şəxsin düşüncə tərzinin aydın və anlaşılıqlı olmasını qəbul etmir. Və ya digər misal. Burada qeyd edilməlidir ki, məqalənin mübahisələndirilən hissəsində təsvir daha çox dəyişkən görünə bilər və bunun nəticəsi olaraq çoxlu bəyanatlar çətin başa düşülən, natamam, hətta digərləri ilə məntiqi bağlantıya malik olmayan ola bilər. Bəzən müəllifin fikirlərinin ardıcıllığını izləmək, xüsusən də mövzunun incəlikləri ilə çox tanış olmayan oxucuya nə demək istədiyini anlamaq çətin olur. Misal üçün, qaçqınların bir hissəsinin Azərbaycan əskərləri tərəfindən Naxçıvanika tərəf istiqamətləndirilməsinə dair bəyanatdan sonra məqalə dərhal digər qaçqınlar qrupunu müzakirə etməyə keçir. Ona görə də birinci qrup qaçqınlara sonra nə olması aydın olmur. Bu misalda göstərildiyi kimi, məqalədə edilən bəyanatlar və nəticələr daha çox məhdud, qeyri-müəyyən aydın ifadə edilməyən və yarımçıq idilər. Bu fikirlərdə yəqin artıq Eynulanın jurnalistik keyfiyyətlərinə tənqidi baxış deyil. Və ya başqa bir misal, bu kontekstdə olduqca məhdud məlumat mənbələrinə əsaslanaraq ərizəçi aydın ifadə edilməyən ideyaları o həddə qədər genişləndirib ki, onlar Azərbaycan hərbi hissələrinin Xocalı qurbanlarının bədbəxtliyində məsuliyyət daşımasını da əhatə eləyib. Bu cümlələrdən sonra isə mən penitensiar xidmətə Eynullanın beynini ciddi müayinə etməyi təklif edirəm. Çoxuna elə görünə bilər ki, Eynulla haqqında bəzən qəzəblə danışdım. Ola bilər, özümü saxlaya bilmədim. Bütün fəaliyyəti boyu hakimiyyətə yox, məhz dövlətə və dövlətçiliyə müxalifətə durmaq yolu tutan bu adam barədə sakit danışmaq mənə çətindir. Xüsusilə seçki ilində, yeri gəlmişkən, başqa bir seçki ilində, 2005-ci ildə Eynulla iddia edirdi ki, Aynes İnqilab ruporudur, nə bilim kimlərəsə tribuna verib ki, cəmaatı küçüyə çıxarsın və s. Tarix hər şeyi yerinə otuzdurdu. Oturmalı olanlar otuzduruldular. Deyəsən elə Eynulla da. Amma görünür öz yerinə yox, jurnalist yerinə. O yer isə onluq deyil. Mən belə düşünürəm. Mən Avropa Məhkəməsinin operativliyinə həsəd apardım. Neçə vaxtı ki, bu məhkəmənin dəftərxanasında Ermənistanı işğal siyasətinə görə məhkəməyə vermiş Azərbaycan qaçqınlarının böyük bir qrupunun ərizələri yatır. Onların üstündəki tozu heç üfürən də yoxdur. Amma bu məsələdə Eynulla Fətullayev işində operativlik gözlənilmədən rekord vurur. Deməli, Avropaya belə lazımdır. Mən Avropa Məhkəməsinin manevr peşəkarlığına həsəd apardım. Eynulanın maraqlarını qoruya-qoruya Azərbaycan haqlarını necə tapdaladığını,
ermənilərin maraqlarının keşiyində duraraq güya Eynulanı müdafiə etməklə əslində onun da şərəfini necə ayaqladığını, ustalıqla ermənilərə necə dəstək verdiyini tam müşahidə edə bildim. Ən pis isə budur ki, biz ədaləti, ədalətli hökmü məhz bu Avropadan gözləyirik. O Avropadan ki, onun hələ ən ədalətli qurumu, məhkəməsi bugündədir. Eynula ola bilsin ki, eyfariyada olduğundan bunun fərqində deyil. Amma düşünmək üçün vaxt və material hələ var. Unutmayaq ki, bəzən qələbə məğlubiyyətdən qat-qat şərəfsiz olur.